Hal-hazırda Washington'dayım. Amerika'nın paytaxtında. Çox güclü qar yağıb Washington'a. Qışın oğlan çağından biridir. Washington'da Public Garden. Washington'da ən çox bəyəndiyim nə oldu? Küçələr və tarixi abidələr. Sanki hamısı adamı 3-4 əsr əvvələ aparır. Amerika təzə qurulan vaxtlara bütün tarixi şəxsiyyətlərin kitabxanaları, evləri, onların şərəfinə cəldilmiş abidələr hamısı bu şəhərdədir. Ona görə də turistlərin New York'dan sonra ən çox gəldiyi yer buradır.